Ayran aşı istəyirəm şirəm. Lap gözəl. Ayran aşı, yəni o, yap o... Sevdiyimiz aşılardandır. Qədim aşılardandır. Bəli, bəli. Mən bunu elə nənələmiz ki pişirərdi. Bəli. Onlardan bir qolay örgəşmişdim. Bəli. Bəli, ələn day besla... Çinədə kəmin var, evil örgəşməmişəm. Bütün Çinədə, Azərbaycanlıları bəli. Da qoysaq kənara, Azərbaycan Respublikasında bəli. Da, elə İranda da. İranın Azəri olmayan İranlılar da ayran aşını çox sevərlər. Bəli. Bəli, çox dadlaşdı. Bu ayran aşı fəhət, nə ilə hazırlayacaq? Bir dənə bizim ayranımız var. Ayranı əvvəlin ki qablamanı qoyala otun üstünə. Bəli. Ayranı bir qətrə unla. Bəli. Gərək onu çalala. Bir qaşıq, məsələn? Məsələn, mən 8 nəfərə vurmuşam 3 qaşıq. 3 qaşıq un vurmuşam. 3 qaşıq un vurmuşam, o un qoymaz, bu çürüyə. Bəli, düzdür. Bəd ondan sonraki ayranı ona izaf elədilər, gərək o qədər mını həm vuralım. Bəli. Ta bu qəyniyə. Yaxşı bılıyaq qəyniyənə yəni, qədər. Yəni bılıyaq ki, bu qəyniyə. Bəli. Vəxti ki qəynədi, qəyniyəndən sonra bizim... Day artıq çürüməz, bulamasaq da çürüməz. Yaxşı. Bulamasın da çürüməz. Bizim noxudumuz vardı. Bəli. Lubiyamız vardı. Ədəsimiz vardı. Yenə baxlarlar adam başı 20 bəli, qram. Bəli. 20 qram. Bəli. Bəd bununkinə riştəsi vardı. Mərcin, noxud və lobiyamız lobiya, var. Lobiya, bəli. Bəd bunun səbzi aşı vardı. Bəli. Səbzi aş da aş, ki, buna izafə nədir? Gərək ola. Nədir göyərtiləri? Göyərtilər səbzi aş beslə tərədi. Çavardı. Bəd ceşnişdi, cəfəridi. Bunlar içində olan nana olmuyor. Olmaz. Fəqət nana... İspanaq necə? İspanaq da olan. Bəli. Bəd nana bizim yağla qızartmışıq. Bəli, onu üzünü bəziyəcəksiniz. Ondan sonra soğandı yine yağla qızartmışıq. Bəli. Sarımsaqdı yine yağla qızartmışıq. Bunlar inşallah mən izaf edirəm. Və əriştəsi də var. Əriştəsi də bəli. Bu ayran aşı mahaldan mahala elə bir fərqlənir biraz. Bir, çünki bir, mən bildiyim ayran aşının əriştəsi olmuş. Ərdəbildə fəqət yalnız noxud vururlar. Bəli. O, o zadı aşdı ki, bunu neçən o aşımız bizim var. Bizim ayran aşıyın həmişə gərək zadı ola ki, əriştə bunu... Əriştə vurursuz. Çün biz qatıqdan ayran çıxardırıq. Bəli. Qatıqdan biz ayran çıxardırıq. Qatığı su çalırsınız, qatıq. Bəli, ayran çıxır. Bəli, ayran çıxır. Siz durudursunuz ayranı. Bəli, bir seri vardı ki, əslən ona deyirlər aşı duğ. Doğa deyil. Doğa aşı. Doğa. Bəli, bəli, bu yox. Bu doğa aşı deyil. Bu qatıqdan. Bu fəqət ayran aşıdır. Bəli. Bu ayran aşı. Fərqlidir. Doğa aşı. Müxtəlif şəhərlərdə. Bu hansı şəhərə aiddir? Bu Sarab əhlinin aşıdır. Sarab əhlinin. Siz öz mahallınızın aşıdır. Çünkü mən özüm Sarablıyam. Bəli. Bu Sarab əhlinin aşıdır. Bunu həməşə bizim yaxçı mərasimlərdə bu bəli, aşımızı hamı tərif elək. Bəli, ənənəvi bir sarabın aşıdır. Yaxşı, cənab Pənahi, siz əvvəlcə dediyiniz kimi ayranını hazırlayıb, ona un vurdunuz, sonra səbzini göyərtini tökürsünüz. Ondan sonra hububatımızı tökürük. Bəli. Cənab Pənahi aşımızı hazırlayıb, qabada çəkib. Çox da gözəl. Mən mənim üçün də, cənab Pənahi, əlləriniz ağrımasın. Bunu icazə versə dadmaq istəyirəm. Çox gözəldir. Ay, çox lezzetlidir. Çox lezzetlidir. Çox lezzetlidir. Dediyi kimi ayranı tuş təminində olur. Çox dadlı, çox gözəldir. Əliniz ağrımasın cənab Pənahi. Elə bilirəm ki, mən tək içdim. O deyir ki, olmadı. Boğazımda qaçdı. Üzr istəyirəm hamıdan. Tək başıma içdim. Cənab Pənahi, təşəkkür edirəm. Çox da gözəl bir şəkildə bir qarpızı da bizim üçün bəziyibsiniz və aşımızın yanına qoyursunuz. Görənlərə, televizyonlara, baxanlara bən tamam ola ki, çox istəyir, hamı bizi də çox istəyir. Mən də bu gülü təqdim eləyirəm. Təşəkkür edirik. Hamısına. Amma çox gözəl bir şəkildə aşımızı bəziyibsiz. Nənə dağ eləmişdiniz. Nənə tozunu. Nənə dağıdır. Bəd sarımsaq görürəm sarımsağıdır, ki. Sarımsağıdır, bəd soğanıdır. Bəli, soğan qızarmış, bəli. Bəli. Ondan təzin elərlər. Bəli. Hər səliqiyə qalıb. Bəli. O səliqə hər nə cürdür, eləyə bilər gül çəkə. Eləyə bilər, ayrı bir pərvanə vura. Bəli, o da öz övrünüzə görə. Vura bilər. Əlləriniz ağrımasın, sizə təşəkkür edirəm. Sağ olun. Olasın. Çox da gözəl, dadlı bir aşdı. Çox məmnunuz.